Salam əziz dostlar, dəyərlı oxucularım və dinləyicilərim, həmçinin Qadirocom saytının daimi ziyarətçiləri, YouTube abunəçilərim və sosial şəbəkə istifadəçilərim, xoş gəltdiyinizizlər. Megafile mübadiləsi hostinqinə həsr olunmuş 14-cü video dərslikdə sizləri salamlayıram və bugünkü video dərsimizin mövzusu Mega hostinqində yerləşdirilmiş səbətin boşaldılması olacaq. Əvvəlki 13-cü video dərslikdə biz faylların və qovluqların silinməsi əməliyyatı ilə tanış olduq və orada qeyd etdik ki, istənilən sildiyimiz obyekt ya fayl olsun ya da qovluq, o silinərək, yəni səbət adlanan xüsusi bir ünvanə göndərilir. Təbii ki, səbət də müəyyən müddətdən sonra dolur və onu silmək məcburiyyəti yaranır. Bunun üçün bu video dərsimizin əhəmiyyətindən mən danışmaq istəyirəm ki, ilk növbədə səbət proqramda, yəni bu səhifədə harada yerləşir? Gördüyümüz kimi belə bir düymə var və onun üzərinə yaxınlaşdırıldıqda rusca korzina yazılır, yəni səbət. Onun üzərinə sol düymə vurduqda sildiyimiz bütün obyektlər məzburada görsənir. Əgər biz səbəti bütövlükdə boşaltmaq istəyiriksə, onda məhz saytın sağ tərəfində diqqət yetirsə görəcəyik ki, "artistit korzina" adlanan xüsusi bir düymə yerləşdirilib. Həmin düymənin köməyi ilə də biz səbətə göndərilmiş istənilən fayl və qovluğu bütövlükdə silə bilərik. Bunun üçün üzərində sağ düymə, sol düymə sıxılacaq və ə, ə, səbətdən silinəcək obyektin əmin olunmasını, yəni əməliyyatın təsdiqlənməsini istəyiriksə, "OK" adlanan düymə sıxılmalıdır. Beləliklə "OK" adlanan düymə sıxıldıqdan sonrakı mərhələdə artıq səbətimiz boş olduğu haqqında belə bir mesaj məlumat çıxacaq və təbii ki, artıq biz burada heç bir obyekti görməyəcəyik. Beləliklə biz səbətin boşaldılması mövzusu ilə tanış olduq. İnanıram ki, bu video dərsliyim də yeni başlayan istifadəçilər üçün faydalı olacaq. Odur ki, xeyirxah iş görmək imkanını qaçırmayın, mövzunu sosial şəbəkələrin birində paylaşın, video dərsliyimizə səs verin, kanalımıza abunə olun ki, bu video dərsliklərindən də digər dostlarınız faydalanab bilsinlər. Sağ olun.